Eduardo Agnelli 1954-cü ildə İtaliyada ölkənin məşhur kapitalist ailələrindən birində Fiat avtomobil şirkətinin zavodlarının təsisçisi, Ferrari avtomobil zavodlarının, helikopter istehsal edən bir neçə zavodun, bir neçə bankın, tikinti, sığorta geyim və mətbuat şirkətlərinin və məşhur Juventus idman klubunun sahibi olan Agnelli ailəsində dünyaya gəlmişdi. Bir vaxtlar ailənin illik gəliri 60 mrd ABŞ dolları həcmində dəyərləndirilmişdi. Atası senator Giovanni Agnelli ailənin başçısı və sözü gedən şirkətlərin əksəriyyəti üzərində qanuni nəzarətçi olmuş, anası isə qabaqcıl yəhudi ailələrindən olan karlıcı ailəsindən olmuşdu. Eduardo Agnelli Amerikanın Princeton Universitetinin Dinlər və Şərq Fəlsəfəsi Fakültəsində təhsil almış, doktorluq dərəcəsinə yiyələnmişdi. Bir müddət Juventus futbol klubunun rəhbəri olmuş, bu müddət ərzində təvazökarlığı və xoş əxlaqı ilə insanların rəğbətini qazanmışdı. İslamı qəbul etməsi. Eduardo Agnelli 1974-cü ildə New Yorkda universitetdə oxuyarkən Qurani-Kərimdən təsirlənməsi nəticəsində İslam dinini qəbul etməyə qərar alır. Belə ki, kitabxananın rəflərinin birindən Qurani-Kərimi götürüb oxumağa başlayır. Oxuduqca bu kitabın başqa kitablardan fərqləndiyini, bəşər sözü olmadığını və nurani ilahi kəlam olduğunu hiss edir. Davam etdikcə buna olan inancı daha da artmağa başlayır və İslamı qəbul edir. Bundan sonra özünə Hişam Əziz adını götürür. Dinləri tədqiq etdiyi və mütaliə və araşdırmalar apardığı üçün İmam Əlinin şəxsiyyətindən çox təsirlənir və bir müddət sonra onun ardıcıları və şeylərindən olmağı qərara alır. Beləliklə, şey olur və 12 imamın vilayətinə etiqad edir. Bundan sonra özünə Mehdi adını götürür. İslamı qəbul etdikdən sonra Eduardo Agnelli çoxlu problemlərlə qarşılaşır. Ailəsi hər vasitə ilə onu dinindən döndərməyə çalışır. İş o həddə çatır ki, milyard dollarlarla ölçülən irsdən məhrum edilir və atası vəfat etdiyi təqdirdə ailənin tabiçiliyində olan şirkətləri idarə etmək haqqını əlindən alınır. Halbuki ailənin yeganə kişi övladı olduğu bu haqq qanunən ona məxsus idi. Bundan əlavə, dəlilikdə və narkotik maddələrdən istifadədə ittiham edilərək zorla psixi xəstəliklər dispanserinə salınır. Bütün bunlar qarşısında əyilməyən Eduardo Agnelli öz yolunu davam etdirərək bir çox şəxsi İslama hidayət edir. Şərq və Qərbdə bir çox ölkələrə səfər edir. Səfərlərinin birində İmam Rzanın ziyarətgahını ziyarət edib. İslamı və müsəlmanları müdafiə etməyi özünün vacib vəzifəsi hesab edən Agnelli teleproqramlarda iştirak etmək və qəzetlərdə müsahibələr verməklə bu işi əməli şəkildə icra edir. Həmçinin bir sıra müsəlmanları həbsdən qurtarır, məhkəmələrdə onları müdafiə edir. O, dərin iman sahibi olmuş, Quranı çox sevmiş, gecələri onu oxumuş, gündüzlər yoldaşları ilə onun təfsirini öyrənmiş, ayələrin mənaları üzərində düşünmüş, dinini dərindən bilməyə çalışmışdı. Ərəb dilini öyrənmək və dini el mərkəzlərinin birində təhsil almaq istəmişdi. Amma əcəl bu iki arzusunu yerinə yetirməyə imkan verməmişdi. Şəhadəti 15 noyabr 2000-ci il tarixində İtaliyada Franco Romano körpüsü altında cəsədinə rast gəlinir. Agnelli müəmmalı bir hadisə nəticəsində həyatını itirmiş və ölü tapılmışdı. Eduardo Agnelli Villa Rosa kəndində ailə qəbristanlığında xristian adətləri üzrə dəfn edilib. Dostları bildirirlər ki, o, yəhudilərin onu öldürəcəklərini deyibmiş. Belə ki, yəhudilər Agnellini özləri üçün təhlükə hesab edirmişlər. Eduardo Agnelli atasından sonra ailənin başçısı olacağı təqdirdə milyardlarla dollar sərvətə sahib olacaq. Bunu aşağıdakı fakta gücləndirir. Fiat şirkətinin yığıncağı Eduardo'nun atası Yahudi olan bacısı oğlunun şirkətin rəhbərliyinə seçmişdi. Bu isə onun babasının vəfatından sonra bütün şirkətlərə nəzarət və sözü gedən şirkətin idarəçiliyi üçün avtomatik olaraq namizəd olması demək idi.